Ya Allah. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayru nasirin ve mu'in. Demek kalmıştık 6. növde semai amillerden. 6. növüydü. Hurufun tecimul fe'lel muzari'e ve hiye hemsete ehrufin. Yani o hərflər ki, fe'l-i muzariye cəzim verərlər, daxil olanlar fe'l-i muzarinin əvvəlinə və fe'l-i muzarinin axırını cəzimləndirərlər. O da 5 dənə amil idi. Oxuduq ləmi, ləmmanı oxuduq və bunların ləmlə ləmmanın arasında olan fərqləri bildik və bir də oxuduq lam-ı əmri. Ki, dedik ki, lam-ı əmr müxatəb siğələrindən başqa yəni digər siğənin digər formalarına, yəni qayib-i müzəkkərə və qayib-i müənnəsə, bir də mütəkəllim vəhdəyə və mütəkəllim məlğeyrə daxil olar. Müxatəb siğələrinə daxil olmaz. Və ən nəhayət gəldi yetişdi 4-cü cəzm hərflərindən 4-cüsü və minha laun nəhiy. Laun nəhiy. Və həmin o cəzm hərflərindəndir. Yəni o cəzmlər, o cəzm hərfləri ki, onlar muzarinin əvvəlinə gəlib axırını cəzmləndirərlər, onlardandır. Lain nəhi. Yəni la neçə cür lamız var da? Bir də var lain nəfi var. Bir də var lain nəhi. O lain nəfiyi də keçəcək inşallah. Lain nəhi. Lain nəhi niyə görədir? Lain nəhiyin mənası nədir? Əl-mətlub bihət tərk. Lay nəhyin vasitəsilə tələb olunar işin tərki. Tərk, yəni ki, məsələn, deyək ki, yəzribu, yəzribu, yəni ki, vurur və yaxud da vuracaq qayıbdə olan bir kişi, fe'l-i muzarid də yəzribu, vurur və yaxud da vuracaq qayıbdə olan bir kişi, la yəzribu, la gəldisə əvvəlinə, axırı oldu cəzim, la yəzribu, özdə nəhidir. Yəni, vurmasın. Tələb eləyir işin tərkini. Yəni, vurmasın. Qayıbdə olan bir kişi vurmasın. Nəhvu la yəzrib. Misalını da gətirib. Nəhvu la yəzrib. Yəni, vurmasın qayıbdə olan bir kişi. Və hiyə tədxulu ələ cəmi ənva'il muzari'il məbni lil fa'il əvl məf'ul. Deyir və daxil olar la-i nəhi. Fe'l-i müzarinin bütün formalarına. İstir məbni fail olsun, istir məbni məf'ul olsun. Yəni, məchul olsun və yaxud da məlum olsun. Yəni, bütün formalarına, müzari fe'linin bütün formalarına daxil olacaq. Lay-ı əmirdə demişdi ya, lay-ı əmir fəqət qeybdə olan siğələrə, bir də mütəkəllim vəhdəyə və məl qeyrə daxil olar, müxatəbə daxil olmaz. Yəni, məlumda, məlum siğədə. Amma məcruhulda bütün siğələrinə demişdi daxil olar. Düzdür. Amma lay nəhi istir məbni bər fail və yaxud da məbni bər məf'ul olsun. Yəni istir məlum olsun, istir məchul olsun. Bütün siğələrinə lay nəhi daxil olar. İstir qayıb olsun, istir müxatəb olsun. İstir mütəkəllim vəhdə olsun, istir mütəkəllim məli qeyr olsun. Yəni feili müzarinin bütün siğələrinin əvvəlinə lay nəhi gələcək. Və axrını da neynəcək? Cəzimləndirəcək. Və feilin də mənasını nə eləyəcək? Mətlub ələ tərk. Tərki tələbinə. Yəni, onunla feilin tərkinin tələbi göstəriləcək. Məsələn, getmək. La yəzəhəb. Məsələn, yəzəhəbu gedir və yaxud da gedəcək. Qayıbdə olan bir kişi. Düzdür? La yəzəhəb. Getməsin. Tələb edir getməməyi tələb eləmək. Yəni, tələb edir lay nəhi gəldisə cazimə ilə getməsin, yəni deməkdir. Aydındır. Yəni, işin tərkinin tələbidir. Və hiyə tədxulu ələ cəmi'i ənva'il muzari'il məbniyi lil fa'il əvil məf'ul və daxil olar lay nəhi, hiyə qaydır lay nəhiyə, daxil olar lay nəhi ələ cəmi'i ənva'il muzari'i Muzarinin bütün növlərinə, hansı növlərinə? Əl-məbni, məbni lil-fail əvil-məf'ul.
fail üçün və yaxud da məf'ul üçün məbni olan muzariyə. Qayibən, istəyir qayib olsun. Av muxatəbən, ya istəyir muxatəb olsun. Av mütəkəllimən, ya mütəkəllim olsun. Yəni, fərq eləməz. Bütün siğələr, müfəl müzarinin bütün siğələrinə layin, nəyi daxil olacaq. Və la yəxfa əleykə. Sənin üçün gizli qalmasın. Və la yəxfa əleykə, yəni sənin üçün gizli qalmasın. Ənnə la məl əmr və la ənnəy təcəlanil xəbər inşa. İza ərəftə zalikə. Deyir ki, həqiqətən la mı əmr və la nəhi. Hər ikisi xəbəri inşa formasına gətirirlər. İnşa yəni. Xəbəri inşa, məsələn. Bu xəbərlə inşa arasında çox az qədər fərq var, amma çox böyük məna dəyişikliyi var. İndi bax, mən çalışacağım bunu sənə elə bir formada açıqlayayım ki, çox gözəl bir formada sən o beynində qalsın. Bir var, məsələn, xəbər verirsən ki, vuracaq filan kəs. Düzdür? Vuracaq filan kəs. Bu dediyim vaxtla həmin o şəxsin vurduğu vaxt arasında müəyyən vaxt zamanı var. Aydın. Bir də var ki, vurur. İndi vurur, hal-hazırda vurur. Bu işlə məşğuldur. Aydın. Yəni, o məsafə qalmadı. Yəni, gətirir, çıxardır, haldan da qabaq. Yəni, hal, məsələn, bir var ki, belə deyək ki, məsələn, deyirsən ki, indi vuracaq. Hə, hal, indiki zaman. Hə. İndi vuracaq. Hə, bir var, məsələn, o cür olar. Bir də var ki, bu işin özü ilə məşğuldur. İndi bu deyək ki, inşa, danışdığın işi, işlə məşğuldur. Buna deyirlər inşa. Məsələn, deyirlər ki, nikahda belə bir bəhs var ki, nikah inşa qəsdi ilə oxunar. Yəni, məsələn, bir zövc ilə zövcə arasındakı nikah oxuyursan, əqd oxuyursan, o inşa qəsdi ilə oxunmalıdır. Yəni, indi hal-hazırda. Mən bunları ərarvad qərar verdim. Aydındır? Yəni, bir var ki, məsələn, qəsd eləyəsən ki, mən bu nikahı oxuyuram ki, sabah bunları ərarvad olsunlar. Bu nikah düzgündür, inşa qəsdidir, bu xəbərdir. Xəbər verirsən. Amma inşa qəsdi budur ki, bax, mən oxuyuram ağzımdan çıxdıqca, yəni o artıq ərarvad olurlar. Aydındır? İnşa qəsdi budur. Məsələn, mən bunu danışdıqca, bu iş öz halətin tapır. Aydın, inşa budur. Deyir ki, lam-ı əmrlə lay-ı nəhi hər ikisi xəbəri inşa kimi qərar verirlər. Necə ki, sən gördün keçmiş misallarda. Məsələn, yəzribu bu deməkdir ki, vurur qayıbda olan bir kişi. Hə? İndi lay-ı nəhi gətirir əvvəlindən. Lay yəzrib. Yəni, vurmasın. Xəbəri gətirdin inşaya, vurmasın. Yəni, o vururdu, sən indi ona şey elədin, nəhy elədin ki, vurmasın. Və yaxud da liyəzli, vursun. Yəni, indi vursun. Aydın. Yəni, xəbəri inşa formasına gətirər. Fəələm. Pəs bilginən, innə cəvazimel muzariə, qisman, feyli muzariyə cəzm verənlər iki qisimdir. Qismun yəzimul fe'ləl vahidə və hum ləm və ləmma və lamul əmr və laun nəhi. Deyir, bir qisim cəzm verən hərflər fəqət bir dənə fe'lə cəzm verənlər, həmin o cəzm bir fe'lə cəzm verən hərflər ləmdir, ləmmadır, lam-ı əmrdir, lay-ı nəhidir. Aydın? Və qismun və ikinci qism budur ki, yəzimul fe'ləyni, iki dənə fe'lə cəzm verərlər. Yəni, iki dənə fe'li müzarinin başına gələr, ikisinin də axırını cəzm eləyər. Aydın? İndi o deyəcək o nədir? Bunlar bir fe'lin başına gələr. Ləmdir, ləmmadır, lam-ı əmrdir, lay nəyidir. Bunlar bir dənə fe'li müzarinin başına gələrlər və bir fe'li müzarini axırını cəzm eləyərlər. Amma deyir ki, ikinci qism nədir? İkinci qism cəzm verənlərdən ikinci qismi budur ki, iki dənə feilin başına gələr və ikisinin də axırını cəzm eləyər. İki dənə sustat deyəndə, yəni nə cümlə? İndi misalın gətirəcək. Və qismun yəzimul feiləyini. Və ikinci qism də budur ki, iki dənə feilə cəzm verər.
Ve huve iniş şertiyyatu ve kelimel mucazat. Ve kelimul mucazat. Ve deyir o həmin o iniş şertiyyədir. Yəni iki feili cəzmləndirən iniş şertiyyədir. Ve kelime-i mucazat. Yəni şertiyyə kəlməsinin. Elə bir ki, bir yax misal getirdim ha. Şert cümləsi gəlir və axtarırsan ki, bunun cavabı hardadır. Yəni, məsələn, kəlmi mücazat odur. Fə in, amma in, təzzimul feiləynil muzariəyin. İki dənə feili muzariyə neynəyər? Cəzm verər. Dedik axı, feili muzariyə cəzm verənlər iki qismə bölünürlər. Bir qism cəzm verən hərflər. Fəqət bir feili muzariyə cəzm verənlər, onlar hansılardır? Ləmdir, ləmmadır, lay nəhidir, lay əmirdir. Düz. Bir qisimdə cəzm verənlər iki feilə cəzm verənlər. Və həmin o iki feilə cəzm verən cəzm hərfi birincisi nədir? İni şərtiyyə. Dir fəin. Pəs in. Təcimul feiləynil muzariəyin. Cəzm verər. İki dənə feili muzariyə. Ələ ənnəhuma şərtun. Bir cürə ki, həmin iki dənə feili muzari şərt idi və cəzadır. Şərtun və cəzaun. Ələ ənnəhuma, huma qayıdır həmin o feiləyini muzari eyniyə. İki dənə feili muzari, biri şərtdir, biri cəzadır. Biri şərtdir, biri cəzadır. Nəhvu, bax indi, misalı gətirir. Nəhvu, İn təzribni əzribkə. Misala bax. İn təzribni əzribkə. Qoy bunu yazaq bura, qəşəy aydın olsun. İn. Təzribni Əzribkə. Təzribni feili muzari, əzribkə də feili muzari. Bu cəzmləri silirik əvvəlindən, axırından cəzmləri. Əzribu, əzribu, təzribu. Düz, bura qədər, nunu vüqayəyə qədər. Burada da zəmiri mufəsilə qədər. Əvvəli təzribu idi, düzdür. Əvvəli əzribu idi. Təzribu, feil muzari, müxatəb və müzəkkər. Aydın, hazırda olan müzəkkər. Təzribu. Mənası da, yəni vurursan. Mənası bu deməkdir ki, vurursan. Yəni hal-hazırda sən, bir kişi, vurursan. Əzribu, feil muzari, mütəkəllim vəhdə. Yəni mən vururam. Aydın, indi vururam və yaxud da vuracam, gələcək zamanda vuracam. Bir dənə ini şərtiyə gəlir təzribunun başına. Buna cəzm verir. Olur in təzrib. İn təzrib. Nun vüqayə yeyim mütəkəllim. Aydın. İn təzribni. Əgər sən məni vursan. Aydın. Bu oldu şərt. Düz. Buradan bura qədər şərt. Bu şərtdir. Əgər sən məni vursan. Həmin o in gəlir bu əzribuya da cəzm verir. Əzrib ki, bu da oldu cəza. Cəza. Yəni cavabı. Başa düşdün? Şərt və cəza. Aydın. Əgər sən məni vursan, əzrib ki, mən də səni vuracam. Şərt və cəzadan da işlənərdən. Bəli. Məsələn, in gəldi, in nəyə gələr? İn ancaq şərt və cəza üçün gələr də. Yəni, əgər sözüdür də, əgər, yəni bizdə məsələn deyirik, əgər, ərəb deyir, in. Yəni, əgər sən bizə gəlsən, mən səni əziz tutaram. Məsələn, ən in ati kə, ənə yükrim kə, ənə ukrim kə, məsələn deyəcəksən, ukrim kə, ukrim ukə deyə bilməzsən. Başa düşdün? İzəndəki, zaddakı o, onunla qarışdırma, ha, o nasibədir. Bu şərtiyyədir. İzəndə cəza izəndə cəza və cavab və cəzadır. Hə. İzəndə cavab və cəzadır.
izen cevap ve cezadır. Mesela izende sen bir söz deyirsən, sənə bir söz deyirlər ve gözləyirlər onun cevabını ki sen ne vereceksen. Ama burada şart kesir. Gözləmir də cevabı. Ha, bu şart kesir ve cevabını verir. Eğer sen beni vursan, ben de sana ne diyeceğim? Ben de seni vuracağım. Ve idlen deyip burada. İzenlen deseydi ne olacaktı? Nesb olacaktı. Nesb olacaktı. Yani bu izenlen dedi, yani burada alınmaz. Cümlenin mənası düz gelmez. Aydındır. Yani bunların arasında çok küçük fərqlər var. Usta, bu cümle de bu gelse, bildi ki bu cümle şart ve şey cezalı. Böyle de inle geldiyse, inle geldiyse, bir cümle inle geldiyse, bilginle ki o cümle, cümleyi şartı yedi. Bunun bir tane cezası var. O ceza ya cümlədə görünür, ya da həzf olunur. Məsələn, in təcribni, məsələn, əgər mütəkəllim deyirsə ki, mütəkəllim yəni danışan, danışan deyir ki, in təcribni, əgər sən məni vursan, üç nöqtə. Sən ücret cavab gözləyirsən də düzdür, cavabı da sənə bəllidir, mən nə demək istəyirəm. Əgər sən məni vursan, sən mənə iki dənə sual verə bilərsən, deyə bilərsən ki, sonra nə olacaq? Əgər mən səni vursam, sonra nə olacaq? Mən deyirəm ki, sonrası sənə məlumdur. Ya mən də səni vuracam, cavabı budur. Ya da ki, sənin böyük cəza alacaqsan. Yəni, məni vurduğa görə böyük cəza. Həzf də ola bilir. Yəni, cümlədən şərt cümləsi, həzf də, cavab cümləsi, cəza cümləsi həzf də ola bilir. İnşallah bunu oxuyacaq qabağda. Amma hələlik bu qədər bilginən ki, cümlədə əgər şərt varsa, şərt cümləsi varsa, cəza cümləsi də gələcək. Aydın? Ve bu kadar bilginen ki, ini şartıya, eğer şart cümlesine cəzim verirse, fiil muzariyin başına daxil olur ve fiil muzarinin axırını cəzimlendirirse ve bilginen ki, cəza cümlesinin de neyinecek? Axırını cəzimlendirecek. Yani fiil muzariye, cəza da fiil muzariye olur ve fiil muzarinin axırını cəzimlendirecek. İndi ola bilər ki, tam əksinə olsun. Ola bilər ki, şərt cümləsi feyli muzari olsun, amma cavab cümləsi mazi olsun. Və yaxud da ola bilər ki, şərt cümləsi mazi olsun, feyli mazi olsun. İndi onları oxuyacaq. Yavaş yavaş oxuyacaq, biləcək. Bəli, deyir ki, fəin təcimul feyləynil muzari eyn. Əla ənnəhuma şərtun və cəzaun. Niyə görə şərtun və cəzaun oxudum mən onu? Bax. Əla ənnəhuma şərtun və cəzaun. Əla ənnəhuma şərtun və cəzaun. Ənnə, hurufu müşəbbihə bil fiil. Huma ismi ənnə, şərtun və cəzaun, xəbəri ənnədir. Ona görə də rəflə oxudum. Əla ənnəhuma şərtun və cəzaun. Deyir ki, ini cazimə, iki dənə feyli muzariyə cəzim verərlər. Bir cürə ki, həqiqətən həmin o iki dənə feyl, yəni bu huma qayıdır iki dənə feyli muzarinin üstünə. İki dənə feyl şərtdir və cəzadır. Misal üçün, in təcribni əzribkə. Əgər sən məni vursan, mən də səni neyəcəm? Vuracam. Və qəd tədxulu ələl maziyeyni. Bax, bəs biz deyirdik, feyli muzariyə daxil olar. Düzdür? Deyir ki, qahəndə daxil olar iki dənə maziyə. Mazi feylinə. İki dənə feyli maziyə daxil olar in şərtiyə. Və təqlibul mazi ilə mənəl müstəqbəl. Mazini qəlb eləyər müstəqbəl mənasına. Zahirən mazidir, feil mazidir. Amma feil mazinin mənasını qəlb eləyər müstəqbələ. Və la yəməl fi ləfzihi. Və la yəməlu fi ləfzihi. Əməl eləməz onun ləfzində. Yəni, əməl eləməz onun ləfzində. Yəni, feil mazi nədir? Feil mazinin sonu məbni bərfəthidir. Düzdür? Məbni bərfət idi. Biz demişik ki, in daxil olar, feyli muzariyə cəzim verər axırına. Feyli maziyə də əgər daxil olursa,
feyli mazinin axırı məbni bərfət olduğuna görə feyli mazinin axırına cəzm verə bilməz. Fəqət mənasında dəyişiklik yaradar. Feyli mazinin mənasını gətirər müstəqbələ. Amma ləfsdə heç bir əməl eləməyəcək. Aydın, ləfsdə heç bir əməl eləməyəcək. Və la yəməlu fi ləfzihi. Feyli maziyə daxil olar, feyli mazini müstəqbəl mənasını çövürər. Və la yəməlu fi ləfzihi. Ləfsdə heç bir əməl eləməz. Aydın, nəhvu in zərəbtə zərəbtu. Zərəbtə zərəbtu. Zərəbtə feyli mazi, müxatəb, müzəkkər. Aydın, feyli mazidir, müxatəb, müzəkkər. Zərəbtu, feyli mazi, mütəkəllim, vəhdə, yəni zərəbdə, yəni sən vurdun, keçmiş, indiki, keçmiş zamanda sən hazırda olan kişi vurdun, zərəbtu, mən vurdum keçmiş zamanda. Ləfsdə təsir qoymayıb. Ləfsdə təsir qoymayıb, amma mənasını dəyişəcək, in gəldi. İn zərəbtə, zərəbtu, əgər sən məni vursan, mən səni vuracam. Eyni ilə bu məna. İn təzribni, əzribkə. Əgər sən məni vursan, mən səni vuracam. İn, belə də deyə bilərsən, in zərəbtə, zərəbtu. Aydın, əgər sən məni vursan, mən də vuracam. Zərəbtu. Yəni, zərəbtu feyli mazidir. İn gəldi başına. Düzdür. Axrını cəzmləndirmədi ki, yox. Birdən desələr ki, in şərtiyyənin əməli bu daxı, yəni cəzm versin. Deyəcəksən ki, feyli muzariyə cəzm verər. Amma feyli mazinin başına gələrsə, feyli mazinin axırında heç bir əməl eləməyəcək, ləfsdə heç bir əməl eləməyəcək. Fəqət feyli maziyə təsiri bu olacaq ki, feyli mazinin mənasını müstəqbələ qəlb eləsin. Aydındır? Və in in əkəsəl hal və ola bilər ki, bu halət əksinə olsun. Cazə fil cəza əlcəzm və ədəmuhu və caizdir cəzada cəzm olsun və olmasın. Məsələn, nəhvu in zərəbtəni əzribkə və əzribukə. İndi bax, qoy burada yazım, qəşəng aydın olsun. Bax, in. İn zərəbtə. Zərəbtə. Feyl-i mazidir, qardaş. Feyl-i mazidir. İn gəlib, daxil olub, in-i cazimə. Gəlib, feyl-i mazinin başına daxil olub. Axırında heç bir dəyişiklik yaratmayıb ki, zərəbtə öz formasında qalıb. Zərəbtə feyl-i mazi, müxatəb, müzəkkər. Düzdür? İn zərəb, bir dənə nun-u vüqaya artırıb, yazır o. İn zərəbtəni. Yəni, əgər sən məni vursan. İndi cəzan şərti feyli mazi ilə gətirdi. Şərt bil mazi. Şərt bil mazi. Düzdür? Şərti mazi ilə gətirdi. İndi amma cavabı nə ilə verir? Cavabı feyli muzari ilə verir. İn zərəbtəni əzri bukə. Əzri bukə. Əzri bukə. Deyir, əgər buna da yazaq cəza. Cəza bilnə muzari. Bil muzari. Şərti gətirdi mazi ilə, cəzanı gətirdi muzari ilə. İndi deyir ki, əgər şərt mazi ilə olarsa, cəzanı sən muzari ilə gətirərsənsə, caizdir ki, əzribukə də deyə bilərsən. Əzribkə də deyə bilərsən. Cəzm eləyə də bilərsən, əzribukə də deyə bilərsən, əzribkə də deyə bilərsən. Aydın? Yəni, əgər şərt mazidirsə, şərt mazidirsə, sən bu cəzanı cəzimlə də deyə bilərsən, cəzimsiz də deyə bilərsən. Aydındır? Məsələn, feyli muzari. Düşün ki, bayağı, nə oldu bu? Bəs deyirdin, ini cazimə iki dənə feylin başına daxil olar və ikisinin də axırını cəzm eləyər. Bəs sən niyə görə bu mazidir, bunu bildik. Mazi məbni bərfət idi, dəyişə bilməzsən onun axırını. Və
Bəs niyə görə burada əzri bukə düdünsən? Deyərsən ki, bəli. Əgər şərt mazi gələrsə, cəzanı feyli muzari ilə gətirə bilərsənsə, sənin ixtiyarındadır. Əzri bukə də deyəsən, əzri bukə də deyə bilərsən. Cəzimdən də oxuya bilərsən, cəzimsiz də oxuya bilərsən. Aydın? Deyir ki, və in kanət şərt, harada qaldı, düz oxudum. Və in kanət şərt muzariən vəl cəza maziyən yəczimu şərt dunəl cəza. Deyir ki, əgər şərt muzari ola və cəza mazi ola, caizdir şərt dunəl cəza, cəzadan başqa şərt nə olsun, cazim olsun, amma ceza şərt cazimə olmasın. Nəhvu, in təzrib zərəbtu, əgər vursan, zərəbtu, mən də vuracam. Elə bil ki, bunun əksi, indi gətirib şərti feyli muzari eləyib, cəzanı gətirib mazi ilə. Aydındır. Bunda da o cür olacaq. Burada deyir, şərt cəzm olacaq, amma cavab, yəni məbni olduğuna görə axırı dəyişməyəcək. Aydındır. Dun əl cəza. Və in kanə şərtu muzariən, əgər şərt muzari olarsa, vəl cəza maziyən, cəza, yəni cavab mazi olarsa, mazi feyli ilə gətirərsə, yəczimu şərt dunəl cəza. Onda şərt cəzimlənəcək, amma cəza cəzimlənməyəcək. Çünki cəza nədir? Mazi daxı. Cəzimlənməsi mümkündür. Nəhvu, in təzrib, zərəbdu. Misal üçün, əgər sən məni vursan, mən də səni vuracam. İn təzrib, təzrib feyli muzari. Düzdür? Müxatəb, müzəkkər. İn gəldi, onun axırına cəzim verdi və in təzrib, kəlmi şərt. Aydın, cəza zərəbdu. Cəzanı feyli mazi ilə gətirib. Feyli mazi ilə gətirdiyinə görə axırı dəyişilməyəcək. Və in əkəsəl hal, cazə fil cəzm, vəl cəzm və ədəmuhu. Fil cəza, əl cəzm və ədəmuhu. Və bu misalı gətirdi. Həmin var bu misalı. Əgər, deyir, əks olsa, yəni burada bir dənə feyli mazi olsa, burada feyli muzari olsa, onda caizdir ki, sən həm cəzmdən oxuyasan, həm də rəfnə oxuyasan. Yəni, cavab, əgər cavab, ini şərtiyyənin şərti, ini cazimənin şərti feyli mazi ilə qurulursa, cavab feyli muzari ilə verilirsə, əgər cavab feyli muzaridirsə, o zaman eləyə bilərsən həm cəzmdən oxuyasan, həm də ninin oxuyasan, rəfnə oxuyasan ki, öz yəni, hərəkəsidir. Misalı da vurur, nəhvu in zərəbtəni, əzrib ki də oxuya bilərsən və əzrib ki də oxuya bilərsən. Aydındır. Və kəlimul mucazat sətəzkuru inşallah təala. Və kəlmi mucazatı da inşallah tez bir zamanda zikr eləyəcük. Və ələm, oxuyaq davamı. Və ələm, innəl cəzmə. Niyə görə innəl cəzmə? Yox, niyə görə innəl cəzmə? Niyə görə innə oxudum? Və ələm, innəl cəzmə. İsminə nəsb edə? Yox, niyə innə oxudum? Ənnə oxumadım. Nida fikir, və ələm gəlib. Və ələm, əmirdən sonra gəlib. Əhsən. Və ələm, feylə əmirdir. Və ələm, yəni bilginən. Biz dedik, yaxı, innə 11 şərtdən sonra innə kim oxunar? Məksura oxunar. O şərtin də biri nə idi? Əgər əmirdən sonra gələrsə. Və ələm, innəl cəzmə. Cəzm ismi innədir, ona görə cəzmə dedik. Cəzmi demədik, cəzmi demədik. Və ələm, innəl cəzmə, imma bihəsfil hərəkə fi qeyrin naqis və imma bihəsfil nun fit təsniyə. Bilginən ki, həqiqətən cəzm və səlamu aleykum və rəhmətullah və bərəkatuhu inşallah bunu sabahları.